Bismillahirrahmanirrahim. Aziz tamaşaçılar, her vaxtınız xeyir olsun. İlahi Hayat verilişində xoş gördük sizləri. Ümid edirəm bu veriliş vasitəsilə bir səadətli və mənəvi həyat qurmağa inşallah hamımız bu səadətli həyata çatmağa müvəffəq olaq. İlahi Hayat verilişi demək odur ki, bu verilişdə ilahi əhkam həmçinin İslami mövzular barəsində söhbət olunur və biz çalışırıq ki, imkan daxilində sizin suallarınızı bu barədə təqdim edək və yəqin ki, bunların cavabları və həm də bu mövzular ki, dini söhbətlər ki, olunur, bir fürsətdir və bir düzgün yaşayış üçün zəminə yaradan amildir. Həmişəki kimi verilişimiz iki bölmədə sizə təqdim olunacaq, bir qısa fasilədən sonra sizin qulluğunuzda olacaq. Bəli, Cənab Hoccətül-İslam vəl-Müslimin Həbib Muhammed Necad yenə verilişimizə gəliblər, zəhmət çəkiblər və inşallah bu gün də söhbətlərindən həm mən, həm də siz əziz tamaşaçılar bəhrə aparacaqsınız. Azad çox xoş gəlirsiniz. Sağ olun siz. Ərz olsun ki, bir neçə cələsədir bir mövzu barəsində söhbət açıbsınız. Bu mövzu çox diqqətə layiqdir. İslami yaşayış tərzi barədə. Ki, söhbətlərinizin əvvəlində də buyurdunuz ki, Həzrət Ayətullah Əl-Üzma Xamneyinin bu barədə çox diqqətə layiq təkidləri olubdur ki, bizim gələk yaşayış tərzimiz bicana yaşayış tərzlərindən fərqlənə və öz İslami və mədəniyyətimizə uyğun yaşayış tərzimiz ola. O barədə söhbət edirdiniz, keçən verilişimizdə bir mövzu barəsində bir qısaca söhbət etdiniz, yuxu barədə ki, indi yuxu İnsan üçün hansı xüsusiyyətlərlə lazımdır, necə şəraitə malik olmalıdır və biz öz yaşayışımızı və ümumiyyətlə ailənin bu istirahət məsələsini yaratmaq üçün hansı qaydalara riayət etməli, böyük xahiş edirəm, davam edin söhbətiniz. Əuzu billahi minəş-şeytanir-racim, bismillahir-rahmanir-rahim. Mən də salam ərz edirəm əziz, mümin və təqvalı bazı qardaşlara. Və arzu edirəm ki, həmişə dini yaşayaq, ilahi həyatına məşğul olaq və inşallah ki, qiyamətdə də Allahın rizayətini ələ gətirək. Ariflərin yanına gedəndə üç əməli, ən mühüm əməl bilirlər, yatmaq, yemək və danışmaq və buyururlar ki, kimsə istəyir ilahi bir yaşayış tapsın və Allaha yaxınlaşsın. Gərək yeməyini, danışmağını və yatmağını kontrol etsin, ona bir bərnaməsi olsun və bilsin ki, nə iş görür, nə yiyir, nə cür yatır və nəmnə danışır dilindən, nəmnə bu söz çıxır. Biz yatmaq barəsində başladıq ki, mənə belə gəlir ki, o iki dənə qalandan da ən mühüm gene də yatmaqdır. Ona görə bu mövzu ilə sözü başlayırıq. Bəli, buyurun. Bizim dinimizdə yatmağa bir xas baxış var və Pərverdigar-ı Aləm buyurur: "Allahu yetevaffal anfusahina mautaha və men vallati lam tamut fi manamiha." Əslən Pərverdigar-ı Aləm insanın ruhunu canından və cismindən çıxardır o zaman ki, dünyadan gedir və o zaman ki, yatır. Yəni, Qur'an yatmağı da bir ölüm kimi bir vəziyyət bilir. Rivayətlərimizdə də var ki, Ən-nəvmu əxul məvd. Yuxu ölümün qardaşıdır. Yəni, yuxu ilə ölümün elə bir arası yoxdur və çox mühümdür. Yuxuya müminlər bir ölüm kimi baxırlar ki, gündə onu demək olar təcrübə edirlər. Gündə özlərini belə fərz edirlər ki, əgər hal-hazırda ölsəydik və qiyamətdə məhşur olsaydıq, necə bir vəziyyətimiz olardı.
Ona görə həmişə ayıqdılar və heç vaxt qəflətə düçar olmurlar müminlər bu vəziyyətə görə. Yuxudan qabaq bizim dinimizdə çoxlu tövsiyələr var ki, bəzi əməllər əncam verməliyik yatmadan. Peyğəmbər Əkrəmin ən gözəl hədiyələrindən, töhfələrindən Həzrəti Zəhra salamullah əleyhaya ki, heç kəsi Həzrəti Zəhra kimi çox istəmirdi. Ona töhfəsi buydu ki, qızım, yatmamışdan qabaq, 3 dəfə Qul huvəllah surəsini oxu cünan ki, əgər bu işi görsən, elə bil ki, Qur'anı xətm edibsən və bir xətm Qur'an edib yatıbsan. Bəli. Və ha belə o Həzrətə təsbihati öyrətdi ki, buyurdu, o təsbihləri ki, mərufdir təsbihat Həzrəti Zəhraya yatmadan əvvəl onları da deməyin çox mühüm tövsiyələrdəndir. Ha belə Peyğəmbərə və Peyğəmbər İslamdan qabaq bütün Peyğəmbərlərin hamısına salam göndərmək və onlara ədəb izhar etmək tövsiyə olunubdur bu hədisdə Peyğəmbəri Əkrəmlə. Və ha belə bütün müminlərə bir dua etmək və Allahdan onlar üçün bağış və qiyamətdə cənnətə daxil olmaq istəmək bütün tövsiyələrdən, yaxşı tövsiyələrdəndir Peyğəmbər Əkrəmlə. Və ha belə ayətəl kürsini əgər mümkün olsa onları ki, əzbərdilər əzbərlərindən və əgər əzbər deyirlər, eləyə bilərlər Qur'an üzündən oxuyub ondan sonra yatalar. Bəli. Bu əməllərin hamısını bəzi müminlər ki, əncam verməyiblər, mümkündür. Bizdən eşidəndə deyirlər, elə yatmadan qabaq olmuyor, biz bir saat, məsələn, ayıq qalacaq hələ. Bəli. O cür deyil, bunların hamısını ki, mən ərz etdim, eləyə bilərsiniz, 5 və nəhayət 6-7 dəqiqədə bunların hamısını əncam verəsiniz və insanın çox vaxtını tutmaz. Amma bu cür bir şəxsi ki, bu əməlləri əncam verib yatsa, əvvəla özü də dəstəmaz alıb dəstəmazlı yatsa, beləncə bir şəxs əvvəla sabahını qətən bilsin ki, Allah onun qarşısında xeyirlər gətirər və xeyirlər qoyar, xeyir görər və ən mühüm xeyirlərdən budur ki, heç vaxt sübh namazı qəzaya getməz. Bəlkə Allah tövfiq verər ki, danışacaq, söhbət edəcəyək, gecə namazı ki, ən müstəhəb əməllərdəndir, mümkündür. Ona da Allah tövfiq versin. Bəli, çox təşəkkür edirəm. O mühüm əməllərdən buyurduz bir Həzrət Fatimə salamullah əleyhaya deyilən zikri ki, 34 dənə Allah-Əkbərdir, 33 dənə Əlhamdülillah, 33 dənə Subxanallah. Birisi ayətül kürsüdür buyurduz, salam salavat Peyğəmbərə göndərməkdir, şəhadətin buyurduz bir də. Bəli, bunlar necə ki dediniz qısadır, əlbəttə ki, haca, bunları mütəmadi bir müddət oxuyandan sonra insan onun səmərlərini daha artıq görür. Yəqin o cür. İnşallah ki, müvəffəq olaq, bunu əməl edək. Amma verilişimizlə müxtəlif yollarla, vasitələrlə əlaqə yarada bilərsiniz. Bir anons var bu barədə, onu müşahidə edin, sonra söhbətlərin davamını eşidin. Əziz tamaşaçılar, İlahi Həyat proqramında bizimlə əlaqə saxlaya və suallarınızı bizim üçün göndərə bilərsiniz. Bu proqramda da öz suallarınıza cavab tapa bilərsiniz. Sizin səsinizin qeydə alınması üçün Bakıdakı telefon nömrəsi 59-81-841. Azərbaycanın digər şəhərlərində 012-59-81-841. Proqramın elektron poçtları azeritv@irib.ir, ilahihayat@sehertv.ir. Qısa mesaj nömrəsi 00989125353861. Öz adınız və nömrənizi qısa mesajla göndərin və biz sizinlə əlaqə saxlayacaq və sizin sualınızı irəli sürəcəyik.
Məktub ünvanlayın. İran, Tehran, Vəliyəsr Prospekti, Camican Prospekti, Teleradio Təşkilatı, Sərhədaşırı Müavinlik, Beynəlxalq Səhər Telekanalı, Azəri Televiziyası. Proqram yayımlandığı vaxt telefonlar 0098 21 22 65 28 01 00 98 21 22 65 28 02 00 98 21 22 65 28 03 Bəli, əlaqə vasitələri ilə tanış oldunuz. İnşallah ki, məktublarınızın, yaxud təkliflərinizin və hətta suallarınızın yolunu gözləyirik və verilişimizdə inşallah onları deyəcək və cavablarını buyuracaqlar. Amma keçən verilişimizdə ki, məhərrəmlik barədə suallar var idi. Bir dənə sual qalmışdı, onu da mən Hacadan soruşuram. Haca sual edib ki, bir çox alimlərdən eşitmişik ki, İmam Hüseyn əleyhissalamın türbəsi şifadır. Onu xəstəyə dadızdırmaq, yaxud bir azca yemək ondan şəfaya səbəb olur. Həmçinin namazda da bu mühürü qoymaq daha çox müstəhəbbidir. Onu necə ələ gətirə bildik biz? Ələ gətirmək ki, əgər yolları düşür Kərbəlaya, Kərbəlaya... Yəni, məqsəd hansı torbaqdır? Sırf Kərbəlada hazırlanan türbəyə? Kərbəla şəhərinin hər bir yerindən bu torpaq hazırlansa, elə o səvabı ki deyiblər, o səvabı aparar. Düzdür, nə qədər yaxın olsa o qətliqaha və o yerdə ki şəhidlər orada şəhadətə çatıblar, o yerdən olsa yəqin ki daha fəziləti artıqdır, amma öz bilirsiniz 1400 ilin içində ki keçibində hal-hazırda qərar olsaydı, oradan torpaq götürələr və bütün müsəlmanlar, o şiələr bu torpaqdan möhür düzəldələr, təsbih düzəldələr, heç onda torpaq qalmazdı. Ona görə elə Kərbəlanın hər yerindən bu torpaq olsa fərq eləməz. Çünki əsas budur ki, İmam Hüseynin adına demək olar, olan torpaq, bəli, təbərrüc, Kərbəla torpağıdır. Bundan hər yerdən olsa, elə Əraqda olar ki, yazılır üstündə bu Kərbəla türbətidir, o elə həmin türbətdir və səvabı var, elə onun yeməyinin də səvabı var, çoxlu əsərləri var. Hətta görsənibdir ki, selin qabağını alıb, yəni yekə sel ki, qum şəhərini az qalırdı alsın, Həzrəti Ayətullah Bəhcət bu torpaqdan bir az o selin gələn selin çayın qırağından bir az bu suya tökür və su yavaş yavaş yenir və şəhər nəcat tapır. Bu torbət tək insanın nəcatı yox, bəlkə iləncisi bir əməllər ki bir cəmiyyəti nəcat verir. Qətən hər kəs yesə şəfa niyyəti ilə Allah da onun şəfasında ümid var ki, təsiri olsun. Əlbəttə, təkcə bundan belə deyil ki, bir insan elə hal-hazırda xəstələndi, bu türbəti yedi, hətmən şəfa tapar. Bəzi vəxtlər, xəstəliklər Allahın tərəfindən bir başqa səbəblərə görə gərək insanlar bu imtihanı versinlər. Amma dərmana səbəb olar bizim rivayətlərimizdə. Çoxludur, nə qədər rivayət desən, mən eləyə bilər sayam ki, bəli, bu türbət şəfa verəndir, təsbihini çövürsən səvabı artıqdır, namaz qılsan onun mühründə səvabı başqa namazlarla çoxdur və səvabı artıqdır. Bəli, bu ona görədir ki, Həzrət Əbu Abdullah Hüseyn öz səhabələri və köməkçiləri ilə çox məzlumcasına o torpaqda şəhid oldu və Allah o torpağa bu hədiyyəni verdi ki, insanlara şifa olsun, insanların göz ışığı olsun o torpaq. Bugün əlimizə çatan suallardan birincisini inşallah ekranda görək və cavabını buyurun. Xahiş edirəm, buyurun. Allahın salam və rəhməti olsun sizə.
Kişilər üçün sarı qızıl üzüyü satmaq və onun ticarəti ilə məşğul olmaq olarmı? Bəli, bu əziz tamaşaçı sarı qızılın üzük təşkin və ya ziynət alətləri təşkin kişilərə istifadə edilməsinin haram olduğunu bilir. Ona görə də soruşur ki, bunu satmaq yaxud ticarəti necə olar bu məmulatların? Ümumiyyətlə, hər bir şey ki haramdır, onun ticarəti haram da olmasa bizim şübhəli. Dinimizdə şübhəli və bəyənilməz və məkruh əməllərdən sayılır. Bəli. Bu cür bir ticarətlərə də məşğul olmaq, mən haram ticarətlərə baxmışam, amma görməmişəm ki, qızıl ticarətini, sarı qızılın ticarəti haram olsun. Müşahidə səbəb budur ki, çünki qadınlar üçün qızıl haramçı deyil, bəlkə çoxlu da yaxşı deyiblər və tövsiyə ediblər ki, qadınlar əgər hətta biraz evdə, yaşayışda narahat oldular, ruhları biraz incidi. Kişilərə tövsiyə olunubdur ki, qızıl almaqla ürəklərini ələ gətirsinlər. Hə. Çünki qadın sevinər qızıl görməyə. Qızıllarını satmağı necədir? Hə, bəli, bəzi vaxtlar. Bu da pis işdir, məşru işdir. Bəli. Çünki qızıl satmaq bir işdir ki, məkruh əməl deyil. Fəqət kişi üçün qızıl satmaq məkruhdur və bir şəxsi də belə deyir ki, qızıl satan fəqət kişi üzüyü sataq. Ona görə biz bu işə haram əməl bilmirik. Bəli. Amma nə qədər mümkündürsə, bilsə əgər bunu kişi alır ki, öz barmağına vursun və o əməli də biz bilirik ki, kişi üçün haramdır, bu qızılı satmasa düzdür və yaxşıdır və hətta əgər eləyə bilməsə, məcburiyyətdə olsa satmağa, desin kişiyə bu şəri hükmü ki, düzdür bunu aldın, heç mənim işim yoxdur, sən bundan nə istifadə edəcəksən? Bəli. Mümkündür əslən ziynətə istifadə etməyəsən. Bəziləri ki, istifadə yadigar üçün istəyirlər, qoyurlar qalır. Əgər bu cürdür, bunu bilgilən ki, kişi üçün bu qızıl haramdır. Ya ola bilər, məsələn, bir neçə dəqiqəlik istəyir taxa. Bəli. Yəni toy mərasimində çıxada qoya bir yerə. Bəli, bəzi imkanı yoxdur. Hətta mən... Onda acaba bu niyə haram, yəni haram olmasının səbəbi nədir qızıldan istifadə etmək? Baxın, bir kişilər üçün qızılın istifadə etməsi iki mümkündür dəlil olar. Əlbəttə biz əhkamın heç birinin fəlsəfəsini mütləq demirik ki, Allah elə bunun üçün haram eləyibdir. Çünki mümkündür birin rivayətlərdə eşitmişik, deyirik, mümkündür ayələrdə bəzisini buyurubdur. Tam biz, səbəbini bilmirik. Amma deyə bilmənik ki, mütləq fəqət budur, bundan başqa ayrı bir səbəb olmaz. Bəli. Bu ziynət əvvəla, məsələn, kişinin o Allahın istədiyi o işləri ki, o təklifləri ki, kişidən istəyir, qızıl taxmaq o təkliflərdən əslən tutmur. Bəli. Kişi gələ həmişə işləyə, həmişə zəhmət çəkə, həmişə və din yolunda, məmləkət yolunda, öz ailəsinin çalışkan yolunda çalışkan olsun, ziynətlə, bəzəklə, düzəklə, əslən kişi istəyə özünü məşğul edə, o əslə hədəfdən ki, din təyin edibdir, ondan uzaqlaşar. Bir təsir, bir budur. Mümkündür, tibbi təsir də olar. Bəzi həkimlər deyirlər ki, qızıl kişiyə heç yaxcı deyil və ziyanı var. Tək zəmən bir yerdə eşitmişəm ki, qızılın xeyri var, o da mədə üçündür. Əgər, məsələn, diş, qızıl diş, onu da ziynət üçün yox. Bəlkə, məsələn, mədənin ağrısının rəfi üçün qızıl diş qoydursalar, məsələn, onun xeyrini eşitmişəm. Başqa bir yerlərdə ümumiyyətlə deyirlər ki, əslən, kişinin vücudu ilə, cismi ilə uyğunluğu yoxdur. Bəli, uyğunluğu yoxdur. Onda qızıl dişi qoymaq olar ziynət üçün, amma yox. Bəli, dərman məqsədi ilə yaxud. Bəli, əgər qızıl üzükdən yaxud başqa zadlardan da olsa namaz qılsa namazı işqal var. Namaz batildir. Bəli. Batildir. Bəli. Çox təşəkkür edirəm. Namazı batil edənlərdən biri ipək paltardır kişi üçün və bir də qızıl üzük, qızıl boyunbağı. Boyunbağı bəli, bəli başqa bir şeydir. Növbəti sualı ekranda görək və Hacı cavabını buyursunlar.
Salam. İşi sadəcə səfər olan adam bir ayda ən azı neçə dəfə səfər etməlidir ki, oruç tuta bilsin və namazları bütöv qılsın? Qabaqçı verilişlərdə Hacağa bu barədə izah etmişlər o adamlar ki, işləri səfərdədir, yəni səfərdə olmaqla çörək qazanırlar. İndi avtobus şoförüdür misal üçün, bu şəhərdən o şəhərə gedir, pulunu belə qazanır. Hazreti Atullah Rüzma xanının fətvasına əsasən bu kəsir o səfərdir və onun namazı bütövdür, orucunu da tuta bilər. Amma neçə dəfə səfər etməlidir, sual verdim. Az 10 gündə bir dəfə heç olmasa gərək səfər etsin. Ən az heç olmasa gərək 10 günə keçməyə, yəni 11 gün olmaya. 10 gün ki oldu, elə heç olmasa bir dəfə səfərə çıxsın. İndi ola bilər bir 15 gün, bir dəfən 15 gün istisna olaraq qaldı. Əgər 15 gün qaldı, birinci səfəri səfərində bu gərək namazını sındırsın, 4 rükət namazını 2 rükət qılsın, qəsr qılsın və ikinci səfərindən yenə də başlanır və namazı kamildir, oruc da tuta bilər. Bəli. Cavab aydındır. Xahiş edirəm əziz həmkarlarımdan növbəti sual ekranda görsəsinlər və cavabını buyursun. Salamun aleykum. Mən bu il sinifdə qalmışdım. Lakin valideynlərim məndən xəbərsiz rüşvətlə məni 9-cu sinifdən 10-cu sinifə keçiriblər. Yəni, məktəbə daxil olmam üçün də rüşvət vermək məcburiyyətindədirlər. Bu halda mənim digər məktəbdə 10-cu sinifdə oxumağım və sabah bu təhsil sayəsində işləyib aldığım maaş haram olacaqmı? Acaba bu barədə sual qabaqca da olmuşdu və çox da çox mübtəlabihdir, yəni çoxları bundan bu məsələ ilə onların yaşayışlarında belə bir məsələ vardır. Hətta İranın özündə də baxsan bəzi məktəblər var. Müxtəlif adlarla az çox pul alırlar ki, o məsələn uşağın inkişafına görə filan sinifi qoyuruq ya filan uşağın zehnini daha gücləndirmək üçün filan saat dərslik saatini demək olar əlavə etmişik. Bu cür əlavə pullar istənilir. Amma Azərbaycanda nümrə verilir bu pullara. Yəni 5 qiymət almaq üçün baxırsan bir hörmət eləyir. Bunların təsiri vardır. O necə deyirlər, o sənəd ki alıbdır, diplom ki alıbdır gələcəkdə ondan işləməyində yox. Əvvəla biz dedik, rüşvət haramdır və bizim dinimizdə icazə verilməyibdir ki, insan rüşvət versin və rüşvət alsın. Bu haram bir əməldir və yəqin ki, müminlər belənçi bir əməldən gərək uzaq olsunlar. Və xüsusilə əgər bir rüşvət bunun üçündür ki, bir haqqı nahaqq eləyə, yəni bir şəxsdən qabağa keçsin, bir şəxsin işini. Yəni bunun elə bir mərtəbədən obsi mərtəbəyə getməsi səbəb olub başqası gedə bilməyir. Gedə bilməyir. Mane olub ucəsinə. Bunda yəqin ki... Amma əksər hallarda bu sual fərzində elə bir vəziyyət yoxdur. Amma indi bu şəxs əgər özü bilə-bilə, bilir ki, o qədər savadı yoxdur və bu qalmalıdır bir sinif və yenidən oxumalıdır ta o barədə elmi olsun və bir demiyorlar sinif yuxarıya çıxsın. Əgər bu cür bir şəraitdir, özü gərək hətmən rüşvət verməyə, qalsın, oxusun, öyrənsin. Amma sual deyir ki, mənim atam bu işi görüb, heç mən də bilmədən bu iş əncam tapılıbdır. Yəqin bunun da əlindən xaricdir, bunun istəyindən xaricdir. Bu eləyə bilməz qəhsin gerə təzdəndən 9-cu sinif oxusun. Bir nəfər ki, 9-cu sinifin əlində sənədi var. Heç onu təzdəndən yazdırmazlar 9-cu sinifə. Deyərlər, sən gərək edirsən, 10-cu sinif oxuyursan. Və bunun əlindən xaricdir, bu gərək dərsini davam etsin. Çalışsın, indi ki, beləncə bir ittifak düşüb. Əvvəla
10-cu sinifi yaxşı oxusun. Atasına desin ki, 10-cu sinifdə bu iş çətməzin başına. Ondan sonra da 10-cu sinifi daha yaxşı oxusun. Çünki sabahlarısı bu savadla girəcək, xalqa xidmət edəcək. Amma Hacı ağa, əgər işi ilə savadının o qədər bağlılığı olmasa, yəni bəzi hallarda çox bu baş verir. Baxırsan, bir yerdə, bir idarədə işləyirsən, amma o diplomunla çox bu işin əlaqəsi yoxdur. İşi yaxşı görməlisin. Yenə də, baxın, gələcəkdə bu gələcək iş sahibi olmağa, bir ayrısı ki, yaxşı dərsi oxuyub, o da gələcəkdir iş axtara. Bu da yaxşı dərs oxumayıb, bu da gedəcək. Amma yaxşı qiymət alıb. Amma bu yaxşı pul veribdir, qiyməti yaxşı alıb, obisi pul verməyibdir, amma çox çalışıb. Bu cür bir yerlərdə görürsən zülm olur. Ona görə biz mütləq deyirik, rüşvət haramdır. Özü verməsin rüşvəti. Əgər atası beləncə bir iş görübdir, hal-hazırda bu bir günah əncam verməyibdir, amma bundan elə dərsini daha yaxşı oxusun və inşallah. Hacı ağa, çox təşəkkür edirəm. Vaxtımız da sona çatdı. Çalışaq ki, inşallah düz və İslam deyən qaydada yaşayaq. Gələn verişədək hamınızı mütəalə Allah'a tapşıram. Sağ olun.